İsfəndin 14-də İrana səfər edən Fransanın Xarici İşlər Naziri, Prezident Həsən Ruhani və digər rəsmi şəxslərlə yüksək səviyyəli görüşlər keçirib. İrana səfər ərəfəsində Jean-Yves Le Drian rəsmi Tehranı raket proqramına görə tənqid edib və Amerikanın mövqeyini dəstəkləyib. Buna baxmayaraq İranlı həmkarının dəvətini qəbul edərək Tehrana gəlib ki, bu da İran parlamentinin deputatlarının narazılığına səbəb olub. İran parlamentinin deputatları Hüseyn Nəqavi və Hüseyn Əli Hacı Deliqani Zərifin parlamentə gələrək izahat verməsini istəyiblər. Çıxış edən digər deputatlar isə hökumətdən Fransa ilə münasibətlərə yenidən baxılmasını tələb ediblər. Xatırladaq ki, İranın Xarici İşlər Naziri Cavad Zərif ilk dəfə deyil ki, parlament tərəfindən tənqid olunur. Hələ 1394-cü ildə Jenevdə Amerikanın o dövrdəki dövlət katibi John Kerry ilə parkda gülərək gəzən və söhbət edən nazirin hərəkətləri parlament deputatlarının xoşuna gəlməmiş və kəskin tənqid olunmuşdu.